İkinci ise başlayır. İlk sen hesabı Penny Barcelona ise 4. Emre Tova 0. Marmi Eremli. Əskər Ümmətov oturmayan karşısını kəsir. İndi yan xəttdən Vüsal Aliyev. Emre Tovuz komandasının oyuncusu. Top meydana daxil edir. Müqarəhimov topu ağırladı. Rəhimov. Top meydanda da saxlayır. Uzun bir ötürmə. Faul qərarı. Sağ sayf. Əskər Ümmətov. Sağ cinahda ayağla ötürmə verdi. Təmraz. Hərəkət Təmraz. Ötürməyə çatmadı. Nahir Məhrəmli. Salalıyev. Cangir Osmanov. Təmraz. Vüqar Rəhimov. Lakiş rəqibinə Vüqar Rəhimov. Sağ cinahda ayağla bir ötürmə və Əskər Ümmətov. Kapıya doğru zərbə və gol. Boş kapını nişan aldı Böyük Ağaquliyev. Hesab 5-0'a çatır. Bəli, bax, bugün tipik Barcelona'nın oyununu izləyirik. Dünənki 8-1 playoff karşılaşmalarda çok maraqlı oldu. YouTube sayfamıza ve Facebook sayfamıza da yerleştirmişik. Maraqlı izleyebilirsiniz. Müqar Rəhimov geriye doğru oynuyor. Təmraz Əmircanov, Əskər Ümmətov topladı. Əskər, Salalıyevi kesmek mümkün olmadı bu episode. Təmraz top meydan daxil edir. Əskər. Bitirdi. Toğlu İsmazadə topladı. Allah keçdi rəqibindən Toğlu İsmazadə. Vüqar Rəhimov topu olunan aldı. İndi Təmraz Əmircanov. Geriyə Vüqar Rəhimova doğru. Cangir Osmanov. Vüsal Sayev. Vüqar Rəhimov. İskər Ümmətov. Vüqar Rəhimov topladı. Cangir Osmanov. Təmraz Əmircanov. Vüqar Rəhimov. Oyun devam edir. Kapıya doğru zərbə. Kapıdan bir qədər aralı keçdi. 13 nömrəli Hümbət Əsədovun zərbəsiydi bu. Hesab dəyişilməz olaraq qalır. Barcelona 5. Əmir Ülütovu 0. Mahir Məhrəmli. Salalıyev. Toğrul Smazadə. Mahir Məhrəmli. Nicat Ələskərov da tut. Toğrul İsmazadə. Təmraz Əmircanov. Təmraz alınmalı. Və top meydanda qalır. Cangir Osmanov komandan qoldan xilas etdi. Toğrul İsmazadə uzaq məsafədən zərbə cəhdi. Bir də Peşkin Tağıyev top tarafı dəyir. Fisal Aliyev. Elvin Mirzayevdən top meydançanı tərk edir. Eşkin Tağıyev. Təmraz. Eşkin Tağıyev der top. Yeniden Təmraz. İskər Ümmətov. Vüsal Sayev. Eşkin Tağıyev. Təmraz. Vüsal Sayev. Allah ötürdü. Təmraz Əmircanov da top. Təmrazın zərbəsi. Üstündən keçdi.
Ve yan xəttdən Barcelona komandası top meydan daxilidir. Sual sahib. Vüqar Rahimov. Can Gürsmanov. Təmraz Əmircanov da top. Sual sahib. İskər Ümbətov sıyrıldı. Yan xəttdən çıxır. İşkin Tağıyev. İskər Ümbətov. Azade yan xəttdən top meydan daxil edir. Toğrul. Toğrulun zərbəsi Can Gürsmanov. Təmraz. Salsayev. İskərin Batur. Qarəhimov. Şükün Tağıyev ötürmə satmadı. Sahib Rəhimov. Tağıyev ondan uğurladı topu. Can Gürsmanov əla tördü. İşkin Tağıyev. Kerim Batov. Mirza Mircanov da top. Vüqar Rahimov meydanı saxladı. Mahir Məhrəmli. Zərbənin qarşısını kəsir. Sahib Rahimov. Elvin Mirzayev. İndən Elvin. Təmraz, İskər Ümbətov. Geriyə Can Gürsmanova doğru. Misal sahib. Sol cinahda İşkin Tağıyevə doğru ötürdü. Misal sahib. Qayağa Qulev. Misal sahib. Tağıyevlə ötürmə və inanılmaz bir hücum. Salsayevin ötürməsini Böyük Əqliyev sonra daxil edərək fərqi 6 topa çatdırır. Səhv etmirəmsə, yaxı etdirik, yavrı poker elədi Böyük Əqliyev. 6-0. Oyun davam edir. Qalsın 7-0 olacaqdı. Pərviz Məhrəmov ötürməz düzgün etməmişdi. İşkin Tağıyev. Fyodor uzaqdan zərbə qapı dirəyi. Salalıyev. Salsayev topu götürür. İşkin Tağıyev. Təmraz Əmircanov. Salsayevin zərbəsi qayıdır top.
Asgar Ümbatov tekrar zərbəylə toru silkələyebilmədi. Hesab dəyişmir 6-0. Sahib Rəhimov topa çatır. Zatəl Əsgarov. Solcunatada ötürməsi. Çarpaz bir ötürmə və Sahib Rəhimov. Qollardan birinin əvəzini çıxdı. Pərviz Əliyevin ötürməsini toru daxil edərək hesabı 6-1 edir. Təmraz. Əsgər Ümbatov. Əsgər Ümbatov və Şəhəl oynadı. Təmraz. Ötürməyə çatmadı. Fəriz Məhramov topu oyunu daxil edir. Sahib Rəhimov. Şəhəl Tağıyev. Sarsayev və Qabaliyev. Təmraz Əmircanov uzaqdan zərbə indirmə cəhdi. Salalıyev zərbənin qarşısını kesir. Penya Barcelonası 6, Əmirli Tovuz 1. Hələ ki, hesab elədir. Sarsayev. Cangir Osmanov. Təmraz. Sol cına Teşkin Tağıyevə doğru. İndən Təmraz Əmircanov. Şükün Tağıyev, türməsi. Vətəl Əsgərov geriyə doğru oynayır. Salalıyev. Sahib Rəhimov, Şükün Tağıyev topundan uğurladı. Uzaqdan zərbəsi. Qədər qeyirdəyə qalındı. Pərviz Məhrumov topu oyunu daxil edəcək. Cərmə zərbəsini Əmirli Tovuz komandası Musalla Aliyev 4 nömrəli oyuncusu yerinə yetirir. Solun zərbəsi Cahangir Osmanov. İki gözəl hərəkət. Həm zərbə mükəmməl, həm save mükəmməl. Dəfəyimin Nəsirzadənin zərbəsi alınmadı. Hesab dəyişilməz olaraq qalır. Əsgər Ümbatov. Sahib Rəhimov. Cədəl Əsgərov da top. Penya Barcelonası Baku komandasında qalır. Yan xəttdən Salsayev top meydana daxil edir. Eşkin Tağıyev. Eşkin Tağıyev. İkincidən zərbə. Əsgər Ümbatov əvəzlənir, Vüqar Rəhimov yerinə meydana daxil olur. Eşkin Tağıyev, sağ cınaqda Vüqar Rəhimova. Musal Saev, Fuad Aydınov. Vüqar Rəhimov. Əmin Nəsəzadə zərbənin qarşısını kəsir. İndi 200-dən zərbə. Salalıyev. Əmirli Tovuz komandasından üçün top meydana daxil edir. Sahib Rəhimov. Sağ,
Emin Nesirzade. Sayev vaxtında ayak koydu. İndi Nizat Eləskərov türməsi. Kapıya da zərbə Canan Qırosmanov. Mükəmməl oynadı. Şikin Tağıyev. Sal Sayev. Künzən zərbə. Aydınov. Fuad Aydınov topa çatsa gol ola bilər. Sal Sayev, Vüqar Rəhimov. Sal Sayev. Vüqar Rəhimov da top. Fuad Aydınov keçdi. Fuad Aydınovun zərbəsi. Eşkin Tağıyev. Qapıçı ayaqla oynadı bayaq. Fuad Aydınov da mübarizədən qalib ayrıldı. Sal Alıyev. Ərviz Əliyevin zərbəsi. Yan xəttdən Əmirli Tovuz komandası top meydan daxili isə. Təmir Əzəmircanov. Ayağa Quliyevə ötürmək vermək istədi. Bir dəqiqə qalmır. Salalıyev. Ayağa Quliyev. Təmiraz Əmircanov. Təmirazın zərbəsi. Toru daxil olmadı. Nizad Ələskərov. Ümin Nəsirzadə. İndən Nicat. Aramov. Zümbir ötürmə. Can Gözmanov. Zülər Rəhimov. Şim Tağıyev da top. İskər Ümbətov. Təmiraz. Time out götürür. Peniya Barcelona İstibaku komandası. Peniya Barcelona İstibaku 6. Əmirli Tovuz 1. Hədək hesab belədir. Emin Kürdov. Komandasına öz tövsiyələrini verir. Komandanın baş məşqçisi. Əsgər Ümbətov, Şişkin Tağıyev, Canan Qırosmanov, İskər, Təmiraz, Təmiraz da top, Vüqar Rəhimov. Canan Qırosmanov, İskər Ümbətov, Salalıyev. Topa son toxuna nə oldu? İskər Ümbətov yan xəttdən top meydana daxil edəcək. Vüqar Rəhimov. Əsgər Ümbətov, Canan Qırosmanov,
Sağ sınıfta doğru ala ötürme verdi Eskerim Batu'nun Eşkin Tağıyev topladı. Eşkin Tağıyev. Eşkin Tağıyev. Kapıdan bir kadar aralı vurdu. Usal Aliyev. Can Gözmanov. Eskerim Batu. Sağ İbrahimov topu oraladı. Sağ İbrahimov el topladı. İbrahimov. Doğru Osmanzade. Temraz. Eşkin Tağıyev. Eşkin'in zərbəsi. Kapıdan aralı keçir. Sağ İbrahimov. Emin Nəsirzadə. Toğlu Smazadə. Emin Nəsirzadə topa çatmış. Qüvvətli verilmişdi ona bir qədər ötürmə. Bu ayağa Qulevin yerini Salsayev meydana daxil olur. Salsayev sürət yığır. Uqar Rəhimov. Və Toğruz Mazədə topuz qapısına daxil edir. Hesabı 7-1 olur. Lakin o mövqədə Toğrul Smazadə topa toxunmasaydı belə, Rüsal Sayır bu ehtimal hesabı 7-1 edəcəkdi. Toğrul Smazadə topladı. Əskərin Batov. Əskərin zərbəsi və 8-1. Çox sərt bir zərbə idi. Fuad Aydınov onu ötürməni verdi və Əskərin Batov fərqi 7 topa çatırır. Emin Nəsirzadə. Zadal Əsgərov. Emin Nəsirzadə topa çatmır. Fuad Aydınov. Təmrəz Əmircanov. Can Yosmanov. Salsayev türməsi bir dəqiqə alınır və toptora daxil olur. Əmri Toğuz komandasının 10 nömrəli oyuncusunu Zadal Əsgərov topu tora daxil edir. Penny Barcelona İstabako 8, Əmirli Toğuz 2. Əskərin Batov, Təmraz Əmircanov. Fuad Aydınov, Əskərin Batov, Təmraz Əmircanov da otur. Zətəl Əskərov, yanxatdan top meydan daxil edir, Emin Nəsirzadə. Yan xəttən Əmirli Toğuz komandası. İndi 200-dən zərbə. Fuad Aydınov. Keçdi ki, onçudan Fuad Aydınov. Az qalsın topu tora da daxil edəcəkdi. Top qapının üstündən keçir. Toğrul Smazədə topladı. Zətəl Əsgərov. Cangir Osmanov finalda oynayır. Əla reaksiya verdi Cangir Osmanov. Və maç başa çatır. Penny Barcelona İstabako 8, Əmirli Tovuz 2.
Fenerbahçe Barcelona ise komandası 4-1'e yükselir.